Hər kəs bu şagirddən danışır. Sumqayıt şəhər mükəlimişvi qadına 34 nömrəli tam orta məktəbin 8 yaşlı 3-cü sinif şagirdi Fərid Babayevi Wonderkind hesab etmək olar. 3-cü sinif şagirdinin ölkə daxilində keçirilən müxtəlif olimpiyadalarda 50-yə yaxın qələbəsi var. Bundan başqa Fərid Babayev Sərhədsiz Kenguru Assosiasiyasının razılığı ilə dünyanın 80-dən çox ölkəsindən 45 milyon şagirdin iştirak etdiyi Kenguru Beynəlxalq Riyaziyyat müsabiqəsinin də qalibi olub. O, həm ilkin, həm də final mərhələsində 100%-lik nəticə ilə qızıl medal qazanıb. Elm və Təhsil Nazirliyinin qərarı ilə Fərid 3-cü sinifi tam başa vurmadan əldə etdiyi uğurlara görə 2-ci yarım ildən təhsilini 4-cü sinif şagirdi kimi davam etdirir. 3-dən 4-ə keçməyim əslində uğurlarımı ona yol açdı. Əslində, indiyə qədər 30-dan çox, bəlkə də 35-dan çox kurslarda uğur qazanmışam. Əksəriyyəti 700-dür, yəni yuxarı bal və ən sonda olimpiyadalarda, beynəlxalq olimpiyadalarda qalib gəlməyə başladım. Bununla da imkan açıldı. Necə əldə eləmişsən bu uğuru? Əldə eləmək üçün həm çalışmaq, həm uğuru qazanacağıma inanmaq, bunlar əsasdır. 8 yaşlı Fəridin ən böyük arzularından biri elm aləmində yeni kəşfə imza atmaqdır. Arzularım əslində vaxt göstərəcək, amma indili elmə məlum olmayan nəsə kəşf eləmək istəyirəm. Aha, ixtira eləmək istəyirsən nəsə. Misal üçün nə eləyə bilərsən, nə fikirləşirsən? Misal üçün, mən həmişə fikirləşmişəm, bəlkə də mümkün olsa, hər hansı vaxtdan başqa bir vaxta getməyin mümkün olduğu bir nəqliyyat, elə bil ki, vaxt maşını kimi. Keçmiş illərə gedib, yəni qədimdəki hadisələri, gələcəyə gedib bir işin necə bitəcəyini bilmək əla olardı. İbtidai sinif müəllimi Aygün Güləliyeva şagirdinin uğruna çox sevinir. 5 yaşından qazandığı uğurlar məni o qədər sevindirir. Biz çox çalışdıq, valideynləri, onu sağ olsunlar, valideynləri də çox çalışdı. Və Fərid demək olar ki, bəlkə 30-dan çox bizə uğur gətirdi, müsabiqələrdə iştirak elədi, özəl kurslarda da oldu, beynəlxalq yarışlarda da oldu. Sonda Kenguru, Nazirliyin nəzdində olan Kenguru müsabiqəsində qızıl medal, 2 müsabiqənin ikisində də qızıl medal maksimal bal qazandı. Fərid Babayev eyni zamanda Amerika Birləşmiş Ştatları Riyaziyyat Olimpiyadasında da qızıl medal qazanıb və bu uğuruna görə yayda Singapurda keçiriləcək olimpiyadaya da dəvət alıb. Nizami Rəsulov, Kənan Qafar, Xəzər Xəbər.